لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Cümə namazı xütbəsindən 24 yanvar 1986-cı il İslam Cümhuriyyəti qəzeti. Şəxsi, ictimai və ailə həyatında Fatimənin davamçılığı. Müsəlman qadınlar özlərinin şəxsi, ictimai və ailə həyatlarında ağıllılıq, alimlik və bilgi cəhətindən Fatimə-i Zəhranın yaşayışını nümunə və örnək seçməlidir. İbadət, mücahidlik, böyük ictimai qərarlarda iştirak etmək, evdarlıq, həyat yoldaşılıq və salih övladlar tərbiyəsi cəhətindən Həzrəti Zəhranın ardıcılı olmalıdırlar. Çünki İslamın bu böyük xanımının həyatı göstərir ki, müsəlman qadın siyasət səhnəsinə, iş və fəaliyyət meydanına girmək və cəmiyyətdə fəal rol ifa eləmək üçün təhsillə, ibadətlə, evliliklə və övlad tərbiyəsi ilə yanaşı Fatimə-i Zəhranın ardıcılı olub, Allahın böyük peyğəmbərinin əziz qızını özünə örnək götürə bilər. Müsəlman və inqilabçı qadınlarla görüşdə çıxışdan 8 dekabr 1993-cü il İslam Cümhuriyyəti qəzeti. Fatimə bütün dünyanın bugünkü qadınının örnəyi. Bugün dünyada qadın toplumu boşluq içindədir. Tarixin azğınları onun əlini tutub aldatmaq üçün tərifli sözlər deyirlər. Siz məddahlar, Həzrət Zəhranın həyatının cəhətlərini xatırlatmalısınız. Biz Həzrət Fatimənin mənəvi fəzilətləri və insani keyfiyyətləri barəsində illərlə söhbət eləmişik. Amma bugünkü qadına canlı örnək göstərmək və insani şəxsiyyətinin dünyanı idarə edə biləcək quruculuq cəhətlərinə az diqqət yetirmişik. Bugün bu boşluğu doldurmalıyıq. Çünki Həzrət Zəhranın həyatı təkcə ölkəmizin müsəlman və inqilabçı qadınları üçün yox, hətta bütün dünya qadınları üçün örnək ola bilər. Dünya xalqı Həzrət Zəhranın sözünü bilməlidirlər və bu inqilab Həzrət Zəhranın sayəsində dünyaya ixrac edilə bilər. Əhl-i Beyt məddahları ilə görüşdə çıxışdan 3 mart 1986-cı il Keyhan qəzeti. Fatimənin şəxsiyyəti qadının ən gözəl və ən cazibəli təsviri. Bugün əzəmətli İslam inqilabının böyük faydalarından olan müsəlman qadının oyanışı bu əzəmətli inqilabın bütün səhnələrində İranlı qadının fəal iştirakı və qadınlar arasında artan fikir inkişafı sayəsində bu xəyanətkar mədəniyyətin dağıdıcı seli qarşısında uca sədd vücuda gəlmişdir. Lakin bu səddin möhkəmliyi üçün müsəlman qadının örnəyini təqdim etməyə ciddi ehtiyac var. Həzrət Zəhranın müsəlman qadının dəyərlərinin məcmusu olan şəxsiyyəti bütün qadınların, xüsusən də müsəlman qadınların baxışında qadının ən gözəl və ən cazibəli təsvirini yarada bilər. Cəmiyyətdə qadın rolunun araşdırılması seminarında çıxışından 2 mart 1986-cı il İslam Cümhuriyyəti qəzeti. Fatimənin yolu, İranlı qadınların yolu. Bizim ölkəmizin qadınları Fatimə-i Zəhranın həyatı, onun bilgisi, mübarizələri və hikmətamiz sözləri ilə tanış olaraq öz qarşılarında bir yol seçmiş, yolda hərəkət etmişlər və daha artıq irəlləməlidirlər. Kövsər təvəllüdü bayramı münasibəti ilə Azadlıq İdman Kompleksində xanımlarla görüşdə çıxışdan 22 oktyabr 1997-ci il İran qəzeti. Elm, təqva, cihad və fədakarlığın birləşməsi. İslamın qadın şəxsiyyəti barəsində çox şərəfli, uca və dəyərli sözü vardır. Yaxşı olar ki, bu konfrans Fatimə-i Zəhranın şəxsiyyətini elm, təqva, cihad və zahidlik, fədakarlıq məzmusu kimi bütün dünyaya təqdim etsin və o, müsəlman qadının örnəyi olsun.
Qadın və İslam İnqilabı Beynəlxalq Konfransında çıxışdan 6 fevral 1988-ci il İslam Cümhuriyyəti qəzeti Qadının insani dəyərlərinin zirvəsi Qadın günü elə bir gün olmalıdır ki, bizim cəmiyyətimizin qadınları Fatimənin uca şəxsiyyətindən örnək götürsünlər. Biz Zəhranın doğum gününü qadın günü elan etmişiksə, mənası budur ki, qadının insani dəyərlərinin, qadın həyatının uca məqsədi elə bir zirvədir ki, onun başında Zəhra dayanır. Biz qadını elə dəyərlərə, istedadlara və gözəlliklərə malik bilirik ki, əgər potensialdan aktuala çevrilsə, Fatimə kim olacaq? Nə yaxşı olar ki, o həzrətin həyatı müxtəlif cəhətlərdən müsəlman qadınların, xüsusən də İranlı qadınların toplumlarında araşdırılsın və mütaliə olunsun. Cümə namazı xütbəsindən 27 yanvar 1989-cu il Risalət qəzeti Ən gözəl, ən uca və ən müqəddəs örnək Belə bir günün qadın günü kimi seçilməsinin mənası müsəlman qadınlar, hətta bütün dünyanın qadınları üçün ən gözəl, ən uca və ən müqəddəs örnəyin seçilməsi deməkdir. İn iqtiran, ək fürsət əsbəri mağdur.